Tu bir yazışma oluyam. Sənə qulaq asa bilməyəcəm sən. Mama, ay mama. Ay mama, bir dəqiqə mənə. Otur oturduğun yerdə. Axırıncı arxaya otur. Arxaya otur çünki mən narahat oturmuşam. Axırıncı sözümü deyim day. Axırıncı sözümü deyim day. Mama, ay mama. Qətiyyən mənə da inanmayacaqsan. Bax düzdür, düzdür. Mənə inanma. Amma heç olmasa bu dəfə son kəz inan. Xahiş edirəm. Mən sənə necə güvənim? Bax, mən sənə necə güvənim? Mən sənə inanıram, telefon verirəm. Sən sənə aid olmayan şeylər yüklürsən. Sənə aid olmayan iqralar yüklürsən ora. Mən neyniyim? Yaxşı. Bütün günü mən sənə güvənməyən ana kimi sənin başında gözləyim. Mən sənə gör nə qədər inandım ki, mən sənə telefonu verdim, dedim get özün otağında oyna nə qədər istəyirsən. Sən amma bunun qədrini bilmədin. Sənə ayıb olsun Sunay. Hansı uşağa anası şey versəydi, telefon versəydi, o bu hərəkəti eləməzdi. Mama, sən düz eləmədin. Ay, mama, mama. Otur, çünki mən rahat oturmamışam. Düz otur. Sıxılıram. Mama. Ay mama. Eşidirəm. Bax. Bax, and içirəm sənin üçün. Bax, al. Bax, yana deyirsəmsə Allah mamamı öldürsün. Bax, mən o iqraya heç girə bilməmişəm. Heç oynaya da bilməmişəm. Çünki yer qalmayıb. Yüklənə bilməyib. O bilsilər yüklənib. O da elə bir iqra deyil. O ancaq tək boynuzdur. Aç. Ondan sonra makyaj edir. Ondan sonra da aha, ondan sonra da yesen. İqra. Aha. Bir dənə də yüklənmişəm. O da ponidir.